Salam əziz şagidlər, xoş gəltdik hərbinizə. Bu gün yenə sizə riyazət dərslindən növbət səhifələri, yəni səhifə 28 və 29-un izahını verəcəm. Mövzumuz üç rəqəmli ədədlərin toplanması. Bu dəfə yeni yüzlüklərin yaranması halı üçün olacaq. Açar sözümüz yeni yüzlükdür. Əvvəllər biz sizinlə təklikləri toplayarkən yeni onluq yaranırdı. Təkliyi yazırdıq, onluğu isə onluqların üzərinə ötürürdük. Bu dəfə isə Onluqların cəmindən, yəni onluqları toplayarkən yeni yüzlük yaranır və həmin yüzlüyü onluğu yazırıq, yüzlüyü isə yüzlüklərin üzərinə ötürürük. Araştırma və müzakirə hissəsinə baxaq. Su İdman Malları mağazasında satılan Sofin taxtasının qiyməti mərtəbə cədvəlində rəngli dairələrlə təsvir olunub. Qayğın qiyməti Sofin taxtasının qiymətindən 35 manat çoxdur. Qayğın qiymətini mərtəbə cədvəlində təsvir etmək üçün necə tapmaq olar? Baxaq, qayğın qiymətini bilmirik, ancaq sofi taxtasının qiyməti cədvəldə dairələr vasitəsilə göstərilib, mərtəbə cədvəlində göstərilib. Baxaq, yüzlüklər sarı rəngdə, onluqlar qırmızı rəngdə, təkliklər isə yaşıl rəngdə göstərilib. Cədvələ əsasən müəyyən etmək olar ki, sofi taxtasının qiyməti 1 yüzlük, 8 onluq, 3 təklikdən ibarətdir. Bu hansı ədəddir? 183 ədəddir. Deməli, sofi taxtasının qiyməti 183 manatdır indisə qayğın qiymətini tapaq. Qayğın qiyməti isə Sofiy taxtasının qiymətindən 35 manat çoxdur. Deməli, qayğın qiymətini tapmaq üçün Sofiy taxtasının qiymətinin üzərinə 35 manat gəlmək lazımdır. 183-ün üzərinə əlavə edirik 30 5-i. Təklifləri topluyuruq. 3 ilə 5 edəcək 8. Bu dəfə onluqları topluyuruq. 8 + 3 8 və 3-ü toplamaqla biz 8 onluq və 3 onluğu toplamış oluruq. Bu zaman neçə onluq yaranır? 11 onluq. 11 onluq nə deməkdir? 110 deməkdir. Bu zaman biz 1-i yazırıq, yəni 11-də 1-i yazırıq, 1 yüzlük yaranır. O 1 yüzlük isə yüzlüklərin üzərinə ötürürük. Yüzlüklərin sayı 1 idi, 1 də yadımızda oldu 2. 2 yüzlük Deməli, burada nə oldu? Onluqların cəmindən, bax bu, onluqların cəmindən yeni yüzlük yarandı. Biz də onluğu yazdık onluqların sırasına, yüzlüyü isə yüzlüklərin üzərinə ötürdük. Və buradan tapdıq ki, qayın qiyməti 218 manatdır. İndi isə bu ədədi qayın qarşısında dairələr vasitəsilə göstərək. Bədəlimizdə 200lük var, ona görə də yüzlüklər sütununa Biz 2 dairə çəkəcəyik. 200lük onluqlarımızın sayı 1 olduğu üçün 1 onluq, təkliklərin sayı 8 olduğu üçün 8 dairə çəkəcəyik. Nənədik mərtəbə cədvəlində ədədimizi modelləşdırdıq. Öyrənmə hissəsinə diqqət edək. Üç rəqəmli ədədləri toplayarkən onluqların cəmi 10 və ya daha böyük ola bilər. Bu halda onluqların cəmindən yeni yüzlük yaranır. Məsələn, 372 + 163 ədədinin toplanmasına baxaq. Ədədimiz sütun şəklində yazılıb və kublarla modelləşdirilib. Gördüyümüz kimi 3 yüzlük kub və 7 onluq kub, 2 təklik. Daha sonra hansı ədədlə toplayacağıq? 163. 1 yüzlük, 6 onluq, 3 təklik var. Toplayaq Əvvəldə təklikləri topluyuruq. Üçüncüyünə 2, 5. Bax gördüyümüz kimi bu təklikləri topluyuruq. Neçə edir? 5 edir. Daha sonra isə onluqları topluyuruq. Gördüyümüz kimi 7 onluqla 6 onluğu toplasaq 13 on onluq yaranacaq. O zaman biz 3-ü yazırıq. Yəni 3 onluğu onluqların altına yazırıq. Yeni bir yüzlük yaranır. Həmin yüzlüyü ötürürük yüzlüklərin cərgəsinə. Diqqət edək. Bax şəkildə baxaq. Onluqların cəmindən bir yüzlük və əlavə 3 onluq yaranır. Yəni 13 on onluq. Bu 3 onluğu onluqların yerinə yazırıq, yüzlükü isə yüzlüklərin sırasına ötürürük. İndi isə yüzlükləri topluyuruq. Birinci toplananda 3 yüzlük, ikinci toplananda isə 1 yüzlük vardı. Toplasaq 4 yüzlük edəcək. 1 yüz də yadımızda idi, üzərinə gəlirik 500. Demək nə çağıldı? 372 + 163 = 535. Bu isə bir daha diqqət edin uşaqlar. Bax, bu hissədə gördüyümüz kimi yeni bir yüzlük yarandı. Biz də onu ötürdük yüzlüklərin sırasına. Və bu hissə gördüyümüz kimi onluq kublardır. 3 onluqdur. Onu isə onluqlara yazdıq. Daha sonra 372 + 163 cəmini ədəd oxunda necə təsvir etmək olar? Ədəd oxumuzu çəkək və ədəd oxunun üzərində 372 ədədini qeyd edək. 372 ədədinin üzərinə neçə gəlməlik? 1 yüzlük, 120-yə gəlirik. 472-yə düşür. Daha sonra üzərinə 6 onluq gələcək. 482, 92, 502, 512, 522 və 532. Ney nədik? Üzərinə əvvəlcə 1 yüzlük gəldik. Sonra isə 6 onluq gəldik. Yəni 60 gəldik. Hansı ədədin üzərinə düşdük? 532 ədədə. Daha sonra isə ədədimizin üzərinə 3 təklik gələk. 532 idi. 533, 534, 535. Hansı hissəyə düşdük? 500 30 5 ədədinin üzərinə. Siz dəftərinizdə rahat-rahat ədəd oxunu dəftər boyu çəkə bilərsiniz və üzərində ədədləri qeyd edərək toplama əməllini modelləşdirə bilərsiniz. Beləcəyə baxaq. Cəmi tapın. Gördüyünüz kimi bizə toplama əməlləri verilib, biz də ona uyğun olaraq cəmi tapacağıq. Əvvəli nümunəyə baxaq. 184 + 40. Əvvəldə təkliklər toplanıb. İkinci hissədə isə Onluqlar toplanıb və cəmindən bir yüzlük yaranıb. 3-cü hissədə isə yüzlüklər toplanır, 101 dənədir və biri də yadımızdadır, üzərinə gəlir, olur 200lük və 224 alınır. Biz də buna uyğun olaraq misalımızı yerinə yetirək. A bəndinə baxaq. 176 + 53. Əvvəlcə təklikləri toplayırıq. 6-nın üzərinə 3, 9. Daha sonra ox işarəsi yazırıq və misalımızı bir daha yazırıq. 176 + 53. 6 + 3 = 9 olmuşdu. İndi isə onluqları toplayaq. 7 ilə 5 = 12. 2 yazırıq və 1 yüzlüyümüz isə yüzlükə rə götürürük. Daha sonra misalımızı bir daha yazaq. 176 + 53. Dəqiqələri topladıq 9, onluqları topladıq 12. 2 yazdıq bir yadda. Bir yüzlükümüz var idi, bir yüzlükdə yarandı. Oldu 200lük, 229. Burda nəçi olacaq? 229. İbəndə nə baxaq? 328 + 191. Əvvəlcə təklikləri toplayaq. 8 üzərinə 1 9. Ox işarəsi yazırıq və yenidən yazırıq. 328 + 191. İndi isə onluqları topluyuruq. 9-un üzərinə 2 11 edəcək. Biz 9-la 2-ni toplayarkən onluqları topluyuruq. Yəni 2 onluq + 9 onluq. Bu isə 11 onluq edər. 11 onluğun içərisində 1 yüzlük, 1 onluq var. Həmin 1 onluğu onluqların sırasına yazırıq, yüzlük isə yüzlüklərə ötürürük. İndi isə misalımızı yenidən yazaq. 3-ün üzərinə 1 4 bir yüzlükdə yaranmışdı və gəlir üzərinə olur 500 cavab olacaq 519. Cəbəndinə baxaq. 465 üstəgəl 72. 500 üzərinə 2 7. 465 + 72 bir daha yazırıq. Təklikləri topladıq 7+7 indi isə onluqları toplayaq. 7 üzərinə 6 13. Bu o, o deməkdir ki, onluqların cəmindən 13 onluq yaranır. 13 onluğun içində 3 onluq və 1 yüzlük var. Yüzlük yüzlüklərə ötürürük. 1 yüzlüyümüz var idi, biri də yadda 500lük. 537. C bəndində cavab olacaq 537. D bəndinə baxaq. 231 3 * 85. Təqiqlləri toplayaq. 5 ilə 1 6. 231 * 85. Bir daha yazırıq. Onluqları toplayaq. 8-in üzərinə 3 11. 11 ədədində 1 onluq, 1 yüzlük var. Onluğu yazırıq. Yüzlük isə yüzlüklərə ötürürük. Xüsusi löməz var idi, biri də yadda. Oldu 300lük. 316. Müstəkil iş tapşırıq nömrə 1. Siz bunu sərbəst olaraq, özünüz sərbəsrəftə yerinə yetirməlisiniz. Toplayaq. 2-nin üzərinə 02. 9 onluqla 5 onluğu toplasaq, nə olacaq? 14 onluq yaranacaq. 442. 297 + 261. 7-nin üzərinə 1 8. 9-un üzərinə 6 15. 5 onluğu yazırıq, yüzlük isə yüzlüklərə ötürürük. 3 + 2 5, 1 yüzlük də yadımızdadı, oldu 6 yüzlük. 658. 8-in üzərinə 1 gəlsə 9 edəcək. 5-in üzərinə 8. 13. 3-ü yazırıq və yaranmış yeni yüzlüyü yüzlüklərə ötürürük. 600-lük var idi, 100-lükdə yarandı, oldu 700-lük, 739. 3 ilə 3 6. 9-un üzərinə 7 16. 6 yazırıq onluqlara. Yəni 6 onluq deməkdir. 6-nın üzərinə 1 7, 100-lükdə yarandı, oldu 800-lük, 866. 8-in üzərinə 1 9. 8-in üzərinə 3 11, 1 yazırıq bir yadda. 4 idi, bir də yadımızda idi, oldu 5. 519. 5 ilə 0 5. 7 ilə 6-nı toplasa 13 edəcək. 3 onluğu yazırıq və yaranmış yeni yüzlükü yüzlüklərə ötürürük. 5-in üzərinə 1 6, bir də yadda 7. 735. Bəzən iki rəqəmli ədədləri topladıqda da yüzlük yarana bilər. Məsələn, 54 + 82-yə baxaq. Gördüyümüz bu hissədə əvvəl təkliklər toplanıb, 4-ün üzərinə 2+6. Daha sonra isə onluqlar toplanıb. 5-in üzərinə 8 gələndə 13 edər. 3 onluğu yazırıq onluqların sırasına, 100lük isə qabağa ötürürük və neçə yüzlük yaranır? 1 yüzlük yaranır. Deməli, 54 + 82 = 136. 136 ədədinin içərisində gördüyümüz bir yüzlük yarandı. İndi isə tapşırıq nömrə 2-yə baxaq və cəmi tapın, bir neçəsini ədəd oxunda təsvir edin. Əvvəlcə misallarımızı yerinə yetirək. 3 üzərinə 2 5-in üzərinə 6 11 bir yazırıq, yaranmış yeni yüzlük isə qabağa ötürürük. 115. 4 ilə 0 4. 9-un üzərinə 8 17. 17. 174. 61 + 42. 1 ilə 2 edəcək 3, 6-nın üzərinə də 4 10. 100-lük qabağa yazırıq. 82 + 72. 2 ilə 2 4, 8-in üzərinə 7 10 5. Yenə də gördüyümüz kimi yüzlük qabağa çıxır. 5-in üzərinə 3 8. 8 ilə 3 11 edəcək. Yüzlüyü qabağa yazırıq, Onluq, onluqların sırasına. 1-in üzərinə 0 1. 5 ilə 1 10. 6-nın üzərinə 2 8. 6 ilə 6 12. Yaranmış yeni yüzlüyü qabaq tərəfə yazırıq. İndi isə bir neçə misalın həllini ədədlər üzərində modelləşdirək. Baxaq. 53 + 62 Əvvəlcə ədəd oxu üzərində 53 ədədini qeyd edirik. 53. Üzərinə nəcə gəlməliyik? 62. Yəni 6 onluq, 2 təklik. 53 idi. 63, 73, 83, 93, 103, 113. Nəcə gəldik üzərinə? Üzərinə 60 gəldik. Yəni 6 onluq gəldik. Neçə qaldı? 2 təklik qaldı. 2 təkliyi isə daha sonra üzərinə gəlirik. Deməli, neçə aldıq? 113. 113 aldıq. Daha sonra isə üzərinə 2 təklik gələk. 113 idi. 114, 115. Hansı ədədin üzərinə düşdük? 115. 105. Deməli, cavabımız neçə oldu? 100 15. Misallarımızdan daha birini modelləşdirək. Ədəd oxumuzu çəkək və birinci toplananı, yəni 94 ədədi üzərində qeyd edək. Üzərinə nə gələcək? 5 onluq, 5 təklik, yəni 55. 94 idi üzərinə 5 onluq gələk. 94, 10, 10 ritmik sayaq. 94 104 114 124, 134 və 144. Hansı ədədin üzərinə düşdük? 144-ün üzərinə düşdük. Üzərində isə beşlik var. İndi isə beşlikliyə gələk. Üzərinə nə şey gəldik? Üzərinə 5 onluq, yəni 50 gəldik. Beşlikliyimiz isə indi gələk. 144 idi, oldu 145, 146, 147. 148 149 beş təklik gəldik. Neçə etdik? 149. Deməli, cavab nəçə olacaq? 149. Siz də bu qaydada ədədx üzərində misallarınızı təsvir edə bilərsiz. Tapşırıq nömrə 3-ə baxaq. Boş xanardakı rəqəmləri müəyyən edin. Baxaq. 248 + 71. 8-in üzərinə 1 gəlsə 9 edəcək. Deməli boş xanada hansı ədəd yimiş? 9 yimiş. Deməli 248-in üzərinə 71 gəlsə 319 edəcək. Digər misalımıza baxaq. 196 + İkinci toplananın onluğu məlum deyil. Bunu biz sizinlə tapacağıq. Təklifləri toplayaq. 6-nın üzərinə 1 7. 8-in üzərinə nədirsə gəlsə 7 edər. Deməli burada 1 yüzlük yaranıb. Onluğu yazıblar 7 yüzlük isə yüzlüklərin cərgəsinə götürüblər. Baxaq, 9-un üzərinə 8 gəlsək 17 edəcək. 7-ni yazırıq, yüzlük isə qabağa ötürürük. Bir yüzlük var idi, biri də yarandı oldu 2 yüzlük. 53 + 490 neçə? Yəni boş zamanı biz tapacağıq. 3-ün üzərinə neçə gəlsək 9 edər? Bu 6 ədədidir. Daha sonra 500 üzərinə 9 gəlsək, edəcək 14. 4 yazırıq. 1 yüzlük yaranır. Bir yadda. 400-lük far edib 1 də yarandı. Oldu 500-lük. 549. 500 üzərinə 16. 4-ün üzərinə 6, 10. 0 yazırıq. 1 yüzlük isə yüzlüklərə ötürürük. 2 idi, 1 yüzlük yadımızda. 300-lük üzərinə nə isə gəlsək 6 edər. Bu hissəyə də 3 yazırıq. Deməli 2 + 3 5 bir də yadda 6 606 5-in üzərinə 4 9 3-ün üzərinə 8 11 1 yazırıq, bir yüzlük də qabağa ötürürük. 8 alınıbdı. Deməli bir yüzlük yadımızda idi, 7 yüzlük də var imiş. Üzərinə gəliblər, olub 8 yüzlük. 819. Növbəti misalə baxaq. 450 neçə üzərinə gələk? Baxaq. 1-in üzərinə isə gəzsək 9 edər. Təbii ki 8 imiş, üzərinə 1 gəliblər 9 edib. 5-in üzərinə 5 10. 0 yazırıq, 1-i yüzlüklərə ötürürük. 400lük imiş, 1 yadda. 5 üzərinə də 2 gəlsək olacaq 700lük. Növbəti misalə baxaq. 2-nin üzərinə 2 gəlsək 4 edəcək. 6-nın üzərinə necə gəlsək bu artıq yeni yüzlük yaranan haldır. Burdan 1 yeni yüzlük yaranıb. Onluq yazılıb, yüzlük isə yüzlüklərə ötürülüb. 6-nın üzərinə 7 gəliblər, olub 13. 3-ü yazıblar, yüzlüyü isə yüzlüklərə ötürüblər. Bütün üzərinə 1 4, 1 də yadda 5. Yüzlüğümüz olacaq 5. 534. Məsələ nömrə 4. Heyvanlar arañəm kitabı 64 səhifə, kəşflər kitabı isə bundan 80 səhifə çoxdur. İki kitabın birlikdə neçə səhifəsi var? Bizə nə məlumdur? İki kitab var. Heyvanlar aləmi kitabı 64 səhifədən, kəşflər kitabı isə həmin bu 64-dən 80 səhifə çoxdur. Gördüyümüz kimi, 2 planlı məsələdir. Əvvəlcə burada biz nəyi tapmalıyıq? Kəşflər kitabının səhifəsini tapmalıyıq. Daha sonra tapdığımız kəşfələr kitabının səhifəsinin sayı ilə heyvanlar aləmi kitabının səhifəsinin sayını toplamalıyıq. Əvvəlcə gəlin qısa şərtinə baxaq. Tapşırıq nömrə 4-ün qısa şərti bu qaydada yazılacaq. Heyvanlar aləmi 64 səhifə, kəşfələr kitabı 80 səhifə çox. Cəmi səhifə sayı sual. Həlli. Dedi ki, məsələmiz 2 planlıdır. 1-ci planda biz nə edəcəyik? Kəşfələr kitabının səhifəsini tapacağıq dedik ki, kəşfiyyat kitabının səhifəsi 64-dən 80 səhifə çoxdur. Ona görə biz 64-ün üzərinə 80-i gəlib kəşfiyyat kitabının səhifəsini tapırıq. Daha sonra isə biz nə edirik? 64-ün üzərinə 144-ü gəlirik. Bununla da biz cəmi səhifələrin sayını tapırıq. Bərabərdir 208. Cavab, iki kitabın birlikdə 208 səhifəsi var. Məsələ nömrə 5. Anar qərarə gəldi ki, hər gün ən azı 900 addım atsın. O cümə günü günortaya qədər 430, günortadan sonra isə 490 addım atmışdı. Anar cümə günü hədəfinə çatdı mı? Gəl əvəzinə məsələmizin qısa şərtinə baxaq. Məsələmizin şərtini bu qaydada sxem şəklində də göstərə bilərik. Deməli hədəf nədir? O qarşısına hansı məqsədi qoyub? Hədəfi nədir? 900 addım atmaq. 900 addım atmaq istəyir. Ancaq əvvəlcə günərtəyə qədər 430 addım atmıb, daha sonra isə 490 addım atmıb. Gəlin görək anar hədəfinə çatıb mı? Bu sxemi də çəksəniz, sizə daha da məsələmizin şərti aydın olar. Qısa şərtinə də baxaq. Tapşırıq 5-in şərti bu qaydada yazılacaq. Hədəf 900 addım Vin ortaya qədər atdı, 430 atdım. Vin ortadan sonra atdı, 490 atdım. Hədəfə çatdımı? Anarın hədəfə çatıp çatmadığını öyrənmək üçün biz atdığı addımları toplamalıyıq. Yəni 430 + 490 toplayaq. 0-dan 0, 0. -0 9-la 3, 12, 2 yazırıq bir yadda. 4-ün üzərinə 4+8, 1 də yadda. 9. 920. İndi isə 920-ni 900 addımla müqayisə edək. Gördüyümüz kimi 920 böyükdür 900-dən. Deməli, necə yazacağıq cavabı? Anar hədəfinə çatdı və 20 addım da artıq getdi. Bununla da bugünkü zəhmimiz bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.